Oğuzda Azərişıq Aşıq Səhmdar Cəmiyyətinin yeni inşa edilən ofis binası istifadəyə verilib. Son 2 il yarım müddətində Oğuz Elektrik Şəbəkəsinin xidməti ərazisində digər vacib işlər də görülüb. Hazırda Oğuz Elektrik Şəbəkəsinin xidməti ərazisində bir ədəd yarım stansiyanın tikintisi gedir. Rayonun qoyuluş gücünün ümumilikdə 12,8 megavat artırılması istiqamətində işlər aparılır. İndiyədək rayonda 3 yeni güc mərkəzi komplekt transformator məntəqəsi tikilib, 28-i isə yenidən quraşdırılıb. 30 kilometr kabel, 22,6 kilometr naqil, 432 ədəd dayaq dəyişdirilib və yenidən qurulub. 10,4 kilovoltluq şəbəkənin yenidən qurulması işləri davam edir. Son 2 ildə rayonda 476 ədəd sayğac quraşdırılıb və 1700 ədəd sayğac yenisi ilə əvəzlənib. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin yeni inşa edilən ofis binası da masirliyi ilə seçilir. Binanın foyesində Ulu Öndər Heydər Əliyevin fəaliyyətini əks etdirən fotoqüşə yaradılıb. Burada işçilərin yüksək səviyyədə fəaliyyət göstərməsi üçün hər tərəfli şərait var. Binada abonentlərin ərizə və şikayətlərinin qəbulu, satış, qəza xidməti, maliyyə mühasibatlıq məsələləri və istirahət otaqları yaradılıb. Ətrafda abadlıq işləri aparılıb, yaşıllıqlar salınıb. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədr müavini Vüqar Əhmədov və Oğuz rayon icra hakimiyyətinin başçısı İvaz Qurbanov ölkənin elektrik enerji təchizatında həyata keçirilən islahatlar və yenidən qurma işlərindən danışdılar. Bildirildi ki, ölkəmizdə bu sahədə əldə olunan uğurların əsasını ümummilli lider Heydər Əliyev qoyub. Hazırda dövlət başçısının rəhbərliyi ilə elektrik enerji sferasında mühüm uğurlar əldə edilib. Son zamanlar Oğuz rayonu elektrik təsərrüfatında aparılan yenidən qurma işlərinin nəticəsində bu açılmalar, bu fasilələr aradan qalxmışdır. Əhali sabit standartlara uyğun elektrik enerjisi ilə təmin olunur. Hörmətli prezidentimizə, minnətdarlığımızı bildiririk. Əvvəllər, bundan əvvəllər də işıqlarda fasilələr verilirdi, xətlər yaxşı deyildi. İndi Allah şükür hər bir xətlər yenilənir, kabelləşmə gedir, sayğaclaşma gedir, işıqlarda fasilələr yoxdur. Turizm zonası sayılan Şimal-Qərb bölgəsində Azərişıq Açıq Səhmdar Cəmiyyəti yaradıldıqdan sonra müasir standartlara cavab verən 110-35-10 kilovoltluq Bəhmədli, Cəfərabad, Göynük yarım stansiyaları istifadəyə verilib və Qax yarım stansiyasında işlər yekunlaşmaq üzrədir. 35-10 kilovoltluq yarım stansiyalar üzrə isə Qəbələ, Zəzid, Ulduz yarım stansiyaları tikilib, Oğuz, İlisu, Yeni Basqal, Yeni Şamaxı və Qax 2 yarım stansiyalarında isə işlər başa çatır. Bilirsiniz, yay fəslidir. Turizm çox yüksək səviyyədə, xüsusilə də Şimal-Qərb rayonu, Şamaxı rayonu, İsmaillı, Qəbələ, Qax, Balakən, Şəki, bütün bu rayonlar, Oğuz çox gözəl istirahət mərkəzləridir və bu mərkəzlərdən dayanıqlı keyfiyyətli enerji təminatı önəmlidir. Azərişıq da bu işə çox yüksək önəm verir. Gələcəkdə kənd təsərrüfat sahələrinin, suvarma işlərinin, yığımın, kənd təsərrüfat məhsullarının yığımları bu işlərə xüsusi diqqət göstərir. Harada elektrik enerjisinə ehtiyac varsa, operativ aradan problem varsa aradan qaldırılır. Rayonlarda yeni komplekt transformatorlar stansiyasının inşası, mövcudlarının təmiri, xətlərin yenilənməsi və dəyişdirilməsi istiqamətində işlər davam etdirilir. Novruz Səlimov, Ramin Həsənov, Tural Məmmədov, Nərmin Xəlilova xəbərlər.